Sosial şəbəkələrdə Bakı Dövlət Universitetinin tələbəsinin Azərbaycan bayrağına hörmətsizlik etməsi ilə bağlı video yayımlanıb. Budunun İctimaiyyətlə Əlaqələr və İnformasiya şöbəsi məsələ ilə bağlı açıqlama yayıb. Bildirilib ki, həmin tələbə universitetdən xaric edilib. Budunun Mexanika Riyaziyyat Fakültəsinin mexanika ixtisası üzrə 1-ci kurs tələbəsi Məhəmmədov Pərviz Əli Pənah oğlu bir neçə dəfə dərs zamanı universitetin daxili nizam-intizam qaydalarını pozmuşdur. Bu barədə tələbəyə və valideyninə məlumat verilib. Universitetin daxili nizam-intizam qaydalarına əməl etməsi vacibliyi izah olunub. Lakin Pərviz Məmmədov 23.11.2020-ci il tarixində tədris prosesi zamanı yenidən universitetin daxili nizam-intizam qaydalarını köbut şəkildə pozmuş, həmçinin şəhidlərimizin qanı ilə boyamış, Ali Baş Komandanımızın rəhbərliyi ilə şanlı ordumuzun işğaldan azad edilmiş əzəli torpaqlarımızda qürurla dalğalandırdıq. Azərbaycan Respublikasının dövlət bayrağına qarşı təqdir edici hərəkətlər etmişdir. Belə ki, Azərbaycan Respublikası dövlət bayrağının istifadəsi qaydaları haqqında qanunun 11-ci maddəsinə görə Azərbaycan Respublikası Dövlət Bayrağının bu qanunun tələblərinə zidd istifadəsi, habelə Azərbaycan Respublikasının Dövlət Bayrağı barədə təhqir edici hərəkətlər Azərbaycan Respublikasının qanunvericiliyinə uyğun olaraq məsuliyyətə səbəb olur. Azərbaycan Respublikasının rəmzlərinə qarşı istənilən təhqir yol verilməzdir və məsuliyyətə səbəb olur. Buna görə də tələbə Pərviz Məmmədov 23 noyabr 2020-ci il tarixindən universitet tələbələri sırasından xaric edilib. Bu haqda özü və valideyni Bakı Dövlət Universitetinə çağrılmış, etdiyi hərəkətlər haqqında məlumat verilib. Əlavə olaraq bildirilir ki, Pərviz Məmmədovun atası Əli Fəlah Məmmədov nə 1-ci, nə də 2-ci Qarabağ savaşında iştirak etmədiyini bildirir. Videoların davamı üçün YouTube kanalımıza abunə olmağı unutmayın.